6-9 aprel 2026-cı il tarixində Yaşad Fondunun və Azərbaycan Su İdman Növləri Federasiyasının birgə təşkilatçılığı ilə şəhid övladları üçün 4-cü idman düşərgəsi təşkil olunub. Mingəçevirdə Kür Olimpiya Tədris İdman Mərkəzində baş tutan layihə 11-15 yaş aralığında olan şəhid övladlarına həsr olunub. Məqsəd gənclərin fiziki sağlamlıqlarının və idmana olan maraqlarının artırılması, yeni bilik və bacarıqlar əldə etmələrinə dəstək olmaq, eyni zamanda asudə vaxtlarının səmərəli təşkilidir. Layihə çərçivəsində iştirakçılar avar çəkmə və kanoya üzrə milli yığmanın üzvləri ilə görüşərək bu idman növü ilə bağlı suallara cavab veriblər. 4 gün davam edən düşərgənin sonunda isə iştirakçılar üçün istirahət və əyləncə proqramı da təşkil olunub.